günündən hər birinizi salamlayıram. Bugün artıq səhər saatlarda mən yola çıxdım. Bugün əslində imtahanımız 12-nin yarısındadır. Amma ənənəvi olaraq Zeynəblə mən hər zaman 2-3 saat tez gedirik universitetə ki, təkrar eləyək. Təkrarlar bizim işimizə çox fərqlidir. Bugün asan bir fəndən imtahan olduğu üçün o qədər də heyecanlı deyiləm. Və 1 saat yarım tez gedirik. Düşünürəm ki, yaxşı keçəcək imtahan. İnşallah videonun sonunda, daha doğrusu ortalarında sizə bildirəcəm. Bugün sadəcə imtahan sürecini deyil, həmçinin bir günümüz sizlərlə bölüşəcəm. Bugün əlavə planlarımız da var Zeynəblə. Görüşərik. Deməli dostlar, Zeynəblə görüşdük. İndi gedirik universitetə. Nəticələr %90 ürəyimizdə deyə bilərəm. Çünki bizim konkret bir bala ehtiyacımız var. İkimizin də əlaçı olmaq hədəfimiz olduğu üçün 41 bala ehtiyacımız var. Sadəcə o 41 gələr mi, gəlməz mi biraz fərqlidir. Hə. Amma inşallah gələr. İnşallah. Ümid edirəm. Manifest deyək, bəli. Bu videoda olmasa da gələn videoda imtahan nəticələrimizi bölüşərik. Ki görək nə oldu. Amma məncə yaxşı olar. İnşallah görə cavabımızın çıxmalı elə çox var. Çünki bundan qabaqki imtahan cavabı elə çıxmayıb. Deməli, bugünkü planımızda bizim əslində saat 5-də Soğulaqlı bir animasiya filmi var. Onu izləməyə gedəcəyik Zeynəblə. Hətta mən düşündüm ki, onun psixoloji təhlilini falan da aparmaq olar. Orada müzakirə olacaq. Aha, əla. Ona görə o nüanslar üçün də bizim üçün maraqlı olacaq. Biz gedəcəyik saat 5-də izləməyə onu Kasper Plaza'da. Və 5-ə qədər elə vaxtımız olduğu üçün otuzluq McDonald'sda hava çox soyuq olduğu üçün çöldə vaxt keçirə bilmirik. Ona görə Gənclik yoldayıq. McDonald'sda çay sifariş vermişik. Çaylarımız gəlsin. Gedəcəkdik. Biz ödənişsiz bir animasiya filmi var idi. Soul'du adı. Ona baxmalı sadəcə biz imtahandan tez çıxdıq və McDonald'sda oturub çay içdik. Sadəcə nə qədər deyilsə vaxt getmədi. Bir neçə işimiz var idi. Kapital Bankda onları həll etdik. Amma yenə də gördük ki, vaxtımız çox var. Qərara gəldik evə gedək çünki həqiqətən çox yorulmuşduq. Mən də uzun müddəti bəlkə də siz də görmüsünüz TikTokda keşfətdə portağalı keks eləyirlər. Və mən də qərara gəldim ki, o keksdən eləyim. Çünki çox maraqlı gəldi belə. Və həqiqətən ingredientləri çox azdır. Yoxlayacağım onu sadəcə. Bizdə fikir vermişəm. Keks qabları normalda yəni tavalardır, yumru tava və kvadrat tavalar. Və onda eləyəndə qabarmayan olur çünki həcmi böyüdür tavalar. Ona görə bugün gəldim belə düz bucaqlı formasında olan keks qabları olur, ondan almağa. Birdən ağlıma gəldi ki, Əhməddə Mazmantoriya adlı bir yer var. Ora gəldim. Burada düşündüm ki, daha düz olar çünki bura daha sərfəlidir. Ona görə buradan alacağım.